da həmkarımız İbrahim Suidman sarayındadır və istəyirdiyi əgər bizə eşidirsə, onunla salamlaşaq. İbrahim salam, sabahın xeyir olsun. Buyur. Salam sabahınız xeyir. Hoş gördük sizləri, qonaqlarımızı və izləyicilərimizi də salamlayıram. Suidmanı sarayının 3-cü həftəsində sizə Plates bölməsi ilə tanış edəcək. Heç şübhəsiz ki, son illər ərzində bu idman növü əsasən də xanımlar arasında çox aktualdır. Yazılırlar bir çox idman zallarına formada qalmaq üçün. Biz isə sizə Su İdmanı Sarayında Pilates bölməsində yaradılmış şəraitlə tanış edəcək. Bu işdə mənə köməkliyi Sarayın Mətbuat Xidmətinin rəhbəri Elnarə xanım Əliyeva edəcək. Hazırda yanımdadır. Sizə tanış simadı, yas simadı. Hoş gəlmisiniz. Salamlayıram, çox sağ olun daha öncə də qeyd etdiyimiz kimi su idmanı sarayı hər kəsin yaşına, həyat tərzinə və maraq dairəsinə uyğun xidmətlər təqdim edir və bugünkü mövzumuz xanimlərdir. Xanımlar daha çox hansı idman növlərinə üstünlük verirlər? Onlar pilatesdir, yogadır, stretching, interval məşqləri və s. belə bu kimi məşqlər xanımlara daha uyğun gəlir və bizdə də pilates həm matda, həm də reformer pilates avadanlığında keçirilir. Mən məsləhət görərdim daha çox evdar xanımlar, səhərlər uşaqları məktəbə yola saldıqdan sonra çox vaxt itirməsinlər, gəlsinlər, məşğul olsunlar və ə, axşam saatlarında isə məsləhət görərdik daha çox işləyən xanımları ə, gəlsinlər. Həm axşam saatlarında yoqamız da var. Yəni günün yorğunluğunu, stresini atmaq üçün yoqadan istifadə etmək məsləhət görülür. Yəni saat fərqi yoxdur da? Ümumi likdə su idmanı sarayı səhər saat 7-dən axşam 11-ə qədər fəaliyyət göstərir, lakin ə, məşqlər, müəyyən məşqlər onlar müəyyən saatlarda keçirilir və bunun haqqında qeydiyyat şöbəsində artıq qonağımız yaxınlaşdıqdıqda hansı məşqin, hansı saatda, hansı məşqçi ilə birlikdə keçirilməsinə haqqında məlumat verilir. Elnar xanımın bəs hansı yaş kateqoriyasında ə, vətəndaşlar müraciət edə bilər? Yoxsa yaş kateqoriyası yoxdur? Fitness ilə məşğul olmaq üçün məsləhət görülür ki, 16 yaşdan yuxarı. Çünki artıq bu yaşından sonra müəyyən bədəndə olan əzələ və struktur strukturu formalaşır. Bəs Pilates bölməsində məşqçi neçə məşqçi fəaliyyət göstərir? Yəni hansı kateqoriyada məşqçilər? Məşqçilərimiz peşəkardır. Mən bayaqki cümləmə biraz korreksiya də vermək istərdim. Əmə, yəni ki, uşaqlar üçün isə, yəni bizdə bunlar individual şəkildə keçirilir. Məsələn, bəzi kürəy onurğu xəstəlikləri ola bilər ki, uşaqlarda yaranır daha çox və belə olduğu halda bizim məşçimiz həmin uşaqlardan individual məşqlər keçirir. Onurğanın bərpası, düzəlməsi. Bu həm mat pilatesdə ola bilər və həmçinin də reformer pilates avadanlığında keçirilə bilər. Aman məşqçilərimizi hazırda görürük. Daha doğrusu məşqçimizi yaxınlaşaq. Xoş gördük. Salam. Özünüzü təqdim edin və məşqlər haqqında danışın. Mən Vahirə Babayeva, Su İdman Sarayında Pilates mat, reformer, pilates, stretching və stretching. Öncədə Pilates haqqında qısaca bir məlumat verin mən istərdim. Pilates bədəni bərk edir, əzələləri gücləndirir, onurğa sütununun möhkəmləndirir, koordinasiyanı və nəfəs almağı yaxşılandırır. Pilatesin effektivliyini hiss etmək üçün həftədə 2-3 dəfə 2-3 dəfə məşğul olmaq məsləhət görürəm. Yəni qısa bir zamanda gözquya bəhərkən özünüzlə fərq edəcəksiniz. Ən əhəmiyyətli dediyim ki, məşqlərimiz nəticəsini görəcəksiniz və bu pilatesi davam etdirmək üçün əsas motivator olacaq. Ə, hazırda biz görürük, ə, xanımlar məşq eləyirlər, razısınız tələbələrimizdən. Bəli. Razıyam, öskünənəs. A, məşq. Ə, mən istərdim ə, xanımlardan yaxınlaşım hər hansı birindən. Xoş gördük sizi. Ə, özünüzü təqdim edin. Təkinə xanım Əliyeva. Məşqlər necə gedir? Neçə müddətdir məşq? Mən çoxdan məşq oluram. 62 yaşım var. Bu idman sarayı çox xoşuma gəldi. Mən burdakı bizim məşqçilərimiz çox professional səviyyədə dərsləri keçir. Onların bizə bəxş elədiyi bu bir saat ərzində həm ə, məşqlərin ə, forması və onların energetikası mənim kimi xanımları bura cəlb edir və həqiqətən biz bura gələndə daha da gəncələşirik, özümüzü çox gözəl hiss edirik və günü-gündən də cavanlaşırıq. Maşallah elə bilinir məşq ediyansız, yəni sizə 26-27 yaşlısınız. Yox, o qədər <laughs> də olmaz əlbəttə ki. İndi <laughs> yenə deyirəm, xanımlarımız, azəri xanımlarımız evdə çox oturmasınlar, buraya gəlsinlər, çox məsləhət görürəm. Yəni mənim həm yaşıma görə, həm ə, sənətimə görə, yəni bura gəlirəm işimdən əlavə burada çox böyük zövq alıram. Allah buranın yaradan və burana rəhbərlik edən Elçi Məhəmmədə çox böyük minnətdaram, minnətdaram ki belə bir şərait yaradıblar bizim üçün və biz xanımlar bura gəlirik. Cəlanlaşırıq və həyat tərzimizdə öz kişilərimiz üçün gözəl xanım oluruq. Sizə uğurlar irəliyən məşqlərdə. Digər xanımlarımıza salam. Məşq necə gedir? Nəcə müddətli məşq? Ну нам очень нравится, как проходит занятие у нас Байыр ханым наш любимый o çıxıcı necə? Vot. Мы все ходим с удовольствием. У нас такая группа, мы всех приглашаем сюда заниматься спортом. uğurlaşsın. Э, Elnar xanım, bu Pilates bölməsi ilə paralel, səhv etmirəmsə, yoga məşqləri və digər ə, məşqlər də keçirilir, düzdür? Bəli, keçirilir və həftədə 2-3 dəfə olmaqla həmin məşqlər bizdə təşkil olunmuşdur. Orda da, yəni yaş kateqoriyası yoxdur. Hər yaşa uyğun xanımlar yoxsa Bəli. Bəli, yəni al 16 yaşından yuxarı başlayaq qrup şəklində məşq edə bilərlər. Yogadır, pilatesdir, stretching, yəni dartınma, əzələ dartılması üzrə məşqlərdir. Uzunla məşqlərimiz var xanımlar üçün daha ə, həvəslı oğullar ona xanımlar Latin Amerika ritimləri altında rəqs və idmanın sintezidir. İnterval məşqlərdir, daha çox gücləndirən və əzələni möhkəmləndirən bir məşqlərdir, məsələn. Fonda da görürsüz, burada hər bir şərait yaradılıb gələn vətəndaşlar üçün. Elnarə xanım, bu plathesə yazılmaq istəyənlər vətəndaşlarımız necə əlaqə saxlaya bilərlər, necə yazıla bilərlər? Sosial şəbəkələrdə də səhifələrimiz var. Instagram, Facebook, Telegram kanalımız var. Hətta son zamanlar biraz məşhurluşan TikTok sosial şəbəkəsində də artıq biz də çalışırıq. Yəni geri qalmayaq, ayaqlaşaq ə, müasir dövrünlə və ə, həmin səhifələrə yazmaqla dərslərin saatını, məscid haqqında məlumatlara əldə edə bilərlər. Məxfud elə bir başqa Sudman Sarayı özünə qeydiyyat şöbəsinə gəlməylə qeydiyyatdan keçə bilənə. Çox sağ olun, təşəkkür edirəm sizə. Bəli, hələlik bizdən çatdıracaqlar bu qədər, lakin bizi izləməyə də davam edin. Bir qədər sonra biz e, Su İdmanı Sarayının karting bölməsi ilə e, sizləri tanış edəcəyik. Orda yaradılan şəraitin şəraitini sizlərə göstərəcəyik. E, bizi izləmədə qalın. Hər halı sözü sizə ötürəm. Çox sağ ol İbrahim. Təşəkkürümüzü bildiririk və tamaşaçılarımız verilişimizin ikinci hissəsini mütləq izləsinlər. Çox, çünki e, düşünürəm adrenalin dolu bir bağlantı olacaq, maraqlı bir bağlantı olacaq. Əlbəttə ki, biz də səbirsiliklə gözləyirik. Hazırda İbrahim ə, digər ə, idman zalına keçəcək. Ümid edirəm orada kartinq bölməsinə